Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli körülmeler. İstiklal gündelik haberlerini görüşenlerinin kızın kardeşlerimiz, ben Abdullah Yalqın. Programımızda vatanımız Şarkı Türkistan ve Dünya Kün Tertifiye alakadar en mühim haberlerini huzurunla sunumuz. Benim istiklalar ekranımız olsun. Xitay tötxil süratini çemberekke çıkarışını çekildi. Xitay Merkezi Mekbiyetlikini Saklaş İdarisi tötxil süratini çemberekke çıkarmasını ilan kıldı. Xitay Xalq Dorunun xəbərində bildirilishicha, Xitay Mərkəzi Məxfiyyətlikni Saqlash İdarəsi 2023-cü illik Məxfiyyətlikni Saqlash Ammavi Paravanlıq Təşviqat filmini elan qılğan bolub, təşviqat filmində səyahət mənzərə sürətləri təcrübə qılıbatqan, isminə qoşub işləyətqanı tartqan sürət, yığın xatirəsi sürəti, hərbi avtomobillərini təsadüfi uçurtub qılıb tartqan sürət qatarlıq 4 xil daim görüldüğən sürətlərini çəmbərəkə tarqıtışqı olmaydığanlığı Bu xil əhvalda hərbi işlər orni təcrübə sallıq məlumatı, yığın xatirisi, qoral cəbduq qatırlıq məxfiyyətlikə çetildiğən səzgür uçurlarını aşkarlab qoyuş mümkünçilikə barlıqı, bu xil əhvallarda səllə bixəstəlik qılınsa, məxfiyyətlikini aşkarlab qoyuş əhvali yüz birdiğənlıqı əskərdilgən. Ondan başqa Xitay Mərkəzi Məxfiyyətlikini Saqlaş İşxanası yenə Məxfiyyətlikini Saqlaş Ammavi Paravanlıq Təşviqat elanını lahiləş, Həmməylən məxfiyyətlikini saxlayılı teməsidəki mikrosin toplaş, bahalaş qatarlıq pəaliyyətlərini təşkilləş arqılıq, puxralarının dövlət məxfiyyətlikini saxlaş məsələsini təşviq qılğan. Küzətkücülər Xitayının xalqara cəmiyyətdən yüşürüb gəlgən köpligən məxfi tədqiqat uğrulları, həmdə məxfi hərbi bazılar barlıqını, növəti xalqara cəmiyyət Xitayının içki vəziyyət əhvalıqı yıqından diqqət qılıb atqanlıqını, şu səbəblik Xitay özünün məxfiyyətlikinin aşkarılınıb qilişidən qatdıq ənsirəb ketib atqanlıqını bildirişməkdə. Xitay-Rusiya müdafiə ministerləri söhbətləşdi. 18 aprel Xitay Müdafiye Ministeri Li Shangfu Rusiyanın Dövlət Müdafiye Ministeri Shoigu bilan söhbətləşdi. Xitay Xalq Torunun bugünkü xəbərində bildirilishicə, iki dövlətin dövlət müdafiye ministerləri Xi Jinping və Prezident Putinin yetəkçiliyində Xitay Rusiyanın yeni dövrdəki ümumiyüzlük strategiyalik həmkarlıq, həmrahlıq münasibətini davamlıq yuqarı səviyyədə tərəqqi qıldırdığanlığını, iki dövlət armiyaları zic həmkarlaşıb və maslaşıb, hər qaysı sahələrdəki həmkarlıqda mol nəticələrini qolğa gətirib, iki dövlət münasibətinin tərəqqiyatı üçün üzlüksüz strategiyalik içki amil tolıqlaydığanlığını, iki tərəf iki dövlət başlıqlarının Muhim ortak tonuşunu umumiyüzlük əməliləşdirib, yuqarı qatlam alaqısını davamlı quyuqlaşdırdığanlığını, iki dövlət armiyalarının alaqılışış mexanizmini mükəmməlləşdirib, uruş rayonu, armiya türü, ali məktəblər arasındakı həmkarlıqını kengaytib, Xitay-Rusiya münasibətinin yuqarı sübətlik tərəqqiyatını ilgiri sürdüğanlığını, dünya və rayon bexətirliki muqimliqini qoğdaş üçün tökpü qoşuduğanlığını bildirişgən. Söhbət cərəyində iki tərəf özlərinin yadroluq mənfəəti, igilik hüquqi, zəmin bütünlüyü, bixətərlik, tərəqqiyatını qoğdaş məsələsində bir-birini qəti qollaydığanlığını, taşqı güclərinin içki işlərə arlaşışığı qəti qarışdırdığanlığını təkidləşkən. Borrell Tayvanın Avropa üçün mühim ikənliyini bildirdi. Avropa İttifaqı Taşqı Münasibətlər və Xəvfsizlik Siyasətləri Ali Vəkili Josep Borrell Tayvanın Avropa İttifaqı üçün halqılıq əhmiyyətki iki ikənlikini oturğu qoydu. Türkiyə Avası Radiosu xəbərdə bildirilişcə, Josep Borrell Avropa Parlamenti Umumi Kengişidə ötküzülgən Xitay bilən bolğan münasibətlər toğrısıdiki yığında söz qıldı. Avropa İttifaqı Komissiyonu rəisi Ursula von der Leyen'nin Fransiya Prezidenti Emmanuel Macron bilən birli vaqtı elib barğan Müşü ayının 5-dəki Xitay ziyarətəki qatnışış planını Xitay virusidin yuqumunub qəli səbəblik işqa aşuralmıqallıqını əsiltib ötkən Borrell, o yerdə bərməkşib olğan signalının Xitayğı qarıtılğan strategiyimiz çoxum qımmət qaraş, ixtisadi bixətərlik, Tayvan və Ukrainadın ibarət 4 sözünü asas qılışı kərək digəndən ibarət ikənlikini əskərdi. O, Tayvan haqqıda toxtulub, Tayvan 3 səbəbdən Avropa üçün intayim mühim. O, dünyanın bulubmu soğudumuzdan ən strategilik boğuzi. Biz ərkin ticaret pəaliyyətləri və paraxot ədrətlərimiz bilən uyardə buluşimiz gərək. İkincidən, Tayvanə qarşı küç işildişkə pəqət əxlaqi səbəbdələ əməz, bəlkə Tayvanın ən ilğar yerim ötküzgüçlərini işləb çıxırışdiki strategilik rolunu nəzərdə tutub qarış çıxışımız gərək. Ahırıda, əgər biz bir coğrafiyelik siyasi küçkə aylınışını xalaydıqan bolsaq, dünyanın hər qaysı gəylirdə meydanımızda qaydıdın təkidləşimiz, mənpəətimizini qoğduşimiz, tinişliqini təşəbbüs qılışimiz və iqvagərçiliknin aldını ilişimiz kərək, dedi. Borrell ən yaxşı həlqiliş çarısının ilgirki halətki qaydış işgəllikini təkidləb,
Tayvan tinchlikni kafolatlantirish, o'tqi yog'chachmasdan manfaatimizni qo'g'dashdagi jo'g'rafiy va strategik muhitimizning bir qismi. Men barliq Yevropa davlatlarining bu qarashda ishkanligiga ishonaman deganlarni qayd qildi. Beijingdagi bir doktorxonada kuyib o'lgan xitoylarning soni 29 ga yetdi. Xitoyning poytaxti Beijingdagi bir xususiy doktorxonaning balnis bo'limida yuz bergan o't apitida o'lgan xitoylarning soni 29 ga yetdi. Turkiya Avaz radiosi xabarida bildirilishicha, Beijing kundalik gazetasining xabariga asoslanganda, doirlar Fengdai rayonidagi Beijing Changfeng doktorxonasi yuz bergan o't apitida yana 8 kishining qaza qilganligini uqtirgan. Shuning bilan dastlabki aniqlashlarga asosan o't apitida qaza qilgan dastlabki 21 kishi 29 kishiga o'rligan. O't apiti yuz bergan doktorxona binosining sharq qanati taqalgan. Ambulatoriya mulozimati to'xtatilgan. Uningdan boshqa yana doktorxona qarmoqidagi shirkatning pay savdosi to'xtatilgan. Tunigun yuz bergan o't apitidan keyin 71 bemor qutqizib olingan va tarqoqlashtirilgan edi. O't apiti jarayonida doktorxona binosining derazasidan adiyollarni taniqilib sangilgan va bino temig'i so'zilgan shotalarga yetmoqchi bo'lgan kishilarning ko'rinishlari ijtimoiy tarqatqularda tarqalgan edi. O't apitining sababi texicha aniqlanmagan bo'lib, voqeani tekshirish davomlashmoqda ekan. Rusiyaning Baltiq filoti yuqori darajalik urushga tayyorlik holatiga o'tkazildi. Turkiya Avaz radiosi xabarida bildirilishicha, Rossiya Baltiq dengizi filoti matbuot ishlari organi bayonot e'lon qilib, filotning Baltiq dengizi bo'yidagi qismlarining tekshirish doirasida urushga yuqori darajada tayyorlik qilish holatiga o'tib, manevr boshlaganligini uqtirdi. Rossiyaning Krasnodar rayonida o'tkazilgan manevrga paraxod atrotining 1500 dan ortiq askari, 10 urush paraxodi, 50 harbiy aslahasi bilan aeroplan va tik uchar aeroplanlari qatnashdi. Rusya Devlet Müdafiye Ministri Sergey Shoygu 14 April Tinch Okean flotining tekshirishning bir qismi sifatida urushga yuqori darajada tayyorlik qilish holatiga kirgizilganligini e'lon qilgan edi. Prezident Vladimir Putin tunugun Shoyguga Rusya flotini tekshirishni davomlashtirishni buyurgan edi. Kristerson bizning NATOga a'zo bo'lishimiz Turkiyaning qaroriga bog'liq dedi. Shvetsiya bosh ministri Ulf Kristersson davlatining navbatda intayin xatarlik ahvolda turayotganligini Shvetsiyaning Shimoliy Atlantik Akti tashkiloti NATOga kirishining Turkiyaning qaroriga bog'liq ekanligini aytdi. Turkiya Avaz radiosi xabarida bildirilishicha, bosh minister Ulf Kristersson Shvetsiyaning NATO a'zoligi haqida Aqtun Bladet gazetasiga bayonot berib, Finlandiyaning NATO a'zoligining tasdiqlanganligidan xushal bo'lganligini bildirdi. NATO'ning ichida bo'lmaganligimiz uchun qayg'urganligimizni ifodaladim. Biz hozir davlat bo'lish sifatimiz bilan intayin xatarlik ahvolda turibmiz. Buni tushunib yetish payti keldi. Hozir bu ish butunlay Turkiyaga bog'liq. Men Turkiyaning qaroriga chuqur hurmat bildiraman dedi. Shvetsiya bosh ministri Kristersson 1 iyunda ijro qilinishga boshlangan bir terrorlik qonuni bor. Ana shu chaqda Turkiyaga bergan va'damizni amalga oshirgan bo'limiz deganlarni so'zlarga ilova qildi. Pakistanda bir Xitoy islomga haqorat qilish jinoyati bilan ayblandi. Pakistanda bir Xitoy Muhammad alayhissalomga haqorat qilganligi sababli yerlik xalqning qattiq g'azabiga uchrdi. Amerika ovozining 18 apreldagi xabarida bildirilishicha, Pakistan saqchi amaldorining aytishicha, yakshanba kuni tushdan keyin xalq ommasi Pakistanning Kohistan rayonidagi Dasu suv elektr stansiyasiga to'planib, Muhammad alayhissalomni haqoratlagan Xitoyni tepib jazolamoqchi bo'lgan bo'lib, saqchilar naq maydonga yetib kelib, Xitoyni bexatar o'ringa elib ketgan. Saqchi amaldorining aytishicha, g'azablangan necha yuzligan omma dushanba kuni atigan yana yig'ilib, Xitoy yushirinib oldi deb qaralgan rayonlik saqchixonaga besib kirgan. Saqchi amaldorining aytishicha, amaldorlar Xitoyning hujumga uchrashidan ansirib, uni harbiy tik uchar aeroplan bilan boshqa rayonga yotkigan. Saqchilar mazkur Xitoyning Pokiston qonuni bo'yicha ayblanganligini bildirgan bo'lsa-mu, biroq ahvolning tafsiloti haqida bayonot e'lon qilishni rad qilgan. Bildirilishicha Pakistan qonunida islomga haqorat qilish jinoyatiga ig'ir bo'lganda o'lim jazosi berildi ekan. Ammo Pokistonda hozirgacha biror kishiga bu xil jinoyat bilan o'lim jazosi ijro qilinib boqmagan. Navbatda bu jinoyat bilan ayblangan 10 nafar kishi qamoqda bo'lib, buning ichida 2-joyda ayda Pokistonning sharqida qo'lga olingan 23 yoshlik bir er va 2021 yili qo'lga olingan Sri Lankalik zavod direktori bor ekan.
Sakçı əməldarının eytişcə, sakçılar Xitay haqqıdaki əyib namını təyərləvatqan bulub, qazəblənən amma düşən bir günü yeni sakçı xanığı bösüb girgən. Həm də sakçılar İslamqa haqqarət qılış dilosunun köp eytilgən nusxısını körsətkən deyikən tarqılışqan. Kişilik hüquq təşkilatlarının eytişcə, sotçılar üç elişdən ənsirəb sotni keçikdürgəşkə, məzkur cinayet bilən əyiblənən neçə yüz kişi türmədə qamaq deyikən. 2021 yılı 14 iyul Xitay injinerlerini elip mangan bir avtobus Pakistan'ın gharbi şimal tarafındaki Dasu tosmasığı kitip atkanda tuyuqsız adam bombası hücumuğa uçurup 9 Xitayını öz içine alğan 13 kişi ölüp 28 Xitay yaralanğan idi. Ve Xitay aynı vaqtda bunu terrorlu hücum edip atıp Pakistan tarafından haqiqi ahvalını tekşürüşüne talep kılğan idi. Hürmetli görmelerimiz, şunaqla bugünkü haberlerimiz müşerde ahırlaştı. İnşallah ətki programımızı görüşükçe aman boğayslar. Selamun aleyküm ve rahmetullah.